Süper oyunun sualı ekrana gelir. Rejissör Richard Donner'ın 1988-ci ildə çektiği Yeni Milad nağlı filmi bu yazıçının əsərinin satirik versiyada ekranlaşdırılmasıdır. Söhbət hansı yazıçıdan gedir? Düşünməyə bir dəqiqə vaxtınız var. Müşfiq, Rafael kömək edə bilərsiniz Coşkuna. Bizə yalnız və yalnız yazıçının adı lazımdır. Yeni Milad nağlı. Kinomar, 31 dekabr, görüşünüzə gəlib. O deməkdi ki, biz yeni ildə sizə bol-bol uğur arzulayırıq. Yeni ildə də Kinomanı izləyin. Çünki yeni ilin ilk gəldiyi gündən etibarən Kinoman buraxılışları ilə sizin evinizin qonağı olacaq. Coşkun düşünür. Deməli, Coşkun düz cavab versə 1815 olur. Xalıq, səhv cavab versə 605. Amma mən düz cavab verməyəm. Vaxşıya cavab verməsə? Ümumiyyətlə cavab verməsə, heç bir xalıq götürmür. Sadəcə olaraq sponsorumuz Nescafe-dən bir hədiyə verəcək, yola salacaq, gedəcək. Bir dəqiqə vaxtımız bitirmi? Bitirsə, artıq yavaş-yavaş yekunlaşmalıq düyməni sıxmalısınız. Bəli. Coşkun, super oyunun cavabını səsləndirəcək. Buyur. İlk növbədə dostlarıma... Cavab, cavab deyilməlidir, sonra söhbət. Bir, iki... Dickens, skajı, deyin ha. Dickens. Charles Dickens. Dickens? Dickens. Charles Dickens. İnanılmazdı. Amma həqiqətdir. Amma həqiqətdir! Təbriklər!